Nizami Kino Mərkəzində Azərbaycan Diaspor Könüllüləri proqramının təqdimatı keçirildi. Tədbirdə çıxış edən komitə sədri Fuad Muradov bildirib ki, dövlət başçısının siyasi iradəsi ilə ölkəmizdə güclü könüllülər hərəkatı formalaşıb. Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyeva hər zaman könüllülərin fəaliyyətini yüksək qiymətləndirirlər. Mən inanıram ki, bir gün burada işləyən bizim gənclərimiz həqiqətən də gələcəkdə özlərinin həyatını və o həyatın əsas istiqamətlərini müəyyənləşdirərək bir günləri bundan fayda ala biləcəklər. Bizim də məqsədimiz, amalımız da ondan ibarətdir ki, biz dövlət qurumları olaraq sizin təşəbbüslərinizi dəstəkləyərək gələcəkdə bu işi daha səmərəli şəkildə, daha fəal şəkildə həyata keçirə bilək. Təbii ki, gəncliyin özünün xüsusiyyətləri var və Azərbaycan gəncləri bu baxımdan digər gənclərdən fərqlənirlər ki, onlar hər zaman dövlətçiliyin, müstəqilliyin qorub saxlanmasında fəal təbəqə olub. Bu günləri Azərbaycan gəncləri həqiqətən də müstəqilliyin qorub saxlanmasında, dövlətçiliyin möhkəmlənməsində əvəzsiz xidmətlər həyata keçirirlər. Bu baxımdan icazə verin sizin hər birinizə. Bu proqramda iştirakınıza görə təşəkkürümü bildirin. Qeyd edək ki, Azərbaycan diaspor könüllülərinin devizi bir addım, min addıma yol açır seçilib.